Rus hərbi personal standart avadanlıqlarla atəşkəs rejimini və Dağlıq Qarabağ münaqişəsi bölgəsindəki bütün döyüş əməliyyatlarını nəzarət etmək üçün Rusiya-Türkiyə birgə monitoring mərkəzinin yerləşəcəyi Qiyamədinli kəndinə yürüşə başlayıblar. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat verib. Qeyd olunub ki, birgə mərkəzin qərargahı bərabərlik əsasında bir komanda postu şəklində qurulur. Hər bir milli qurumdan bir rəis ilə hər tərəfdən bərabər sayda nümayəndə təmsil olunur.